Deməli, sizin salamlayan mərhəmətinizi və görüşə gəldiyiniz üçün təşəkkür edirəm. Elçin müəllimə də xüsusi təşəkkür ki, bu görüşü təşkil elədi, tədbir elədi, sizi səfərbər elədi, bu görüşünüz baş tutdu. Bu görüş nə üçündür? Əvvəlcə qısaca bu barədə deyəm, bəlkə də məlumatınız var. Deməli, xüsusən Qarabağ arasında, o cümlədən də digər rayonlarımızın bəzi, xüsusən dağ rayonlarında, Meşə kənarlı ol kəndlərdə son vaxtlar xeyli vəhşi heyvanların hücumu, zəhərli heyvanların sancmasına məhkum olurlar. Bu, daha çox kütləvi hal almışdı Qarabağ arasında ki, 30 il orada yaşayış olmamışdı. Vəhşi heyvanların xarabalıqlarda xeyli yayılmışdı deyə, qələbədən sonra tikinti üçün gedənlər, kənd və şəhər bərpa olunub qaydanlar belə heyvanlarla rastlaşırdı. O cümlədən də dediyim kimi, dağ rayonlarında, bəlkə də elə bizim bu Aşqaranda da kənd ətrafı ərazilərdə yırtıcı heyvanlar, zəhərli heyvanlar geniş yayılıbdır. İlan sancmalarına o heyvanlarla rastlaşmaq halları olur. Belə hallarda əhalinin çox vaxtı düzgün bilmədiyi davranış qaydaları ki, rastlaşılır, nə demək lazımdır və yaxud bir kasab getirsə, hansı müalicə üsulları var, o barədə düzgün məlumatlar olmadığından belə hallarda hesablar olur və insan həyatı üçün təhlükələr yaranır. Və bu layihəni də bu məqsədlə fikirləşilibdir ki, ərazilərə gedək, əhali ilə, yerli sakinlərlə görüşlər keçək bu barədə, yəni yırtıcı və zəhərli heyvanlar haqqında onlardan gələn fəsadlar, bu fəsadlardan qorunma üsulları hansılardır, məlumatlandıraq, maarifləndirici tədbir keçək. Maarifləndirici dediyim bu tədbiri icra edən təşkilat Bioloji Müxtərlik Mərkəzi İctimai Birliyi. Mən o birliyin sədriyəm, Təvəkkül İskəndərov, bioloji üzrə təhsilat doktoru dosent. Ekspertlərimizlə ki, sizə haqqında danışımız, heyvanlar haqqında məlumat verəcək. Bizim canlı sistemlərin tədqiqi institutu, əvvəl zoologiya institutu deyirdik, elm və təhsil nazirliyində. İndi adı dəyişirdi, canlı sistemlərin tədqiqi institutu. O institutun belə bir laboratoriyası var, bioloji müxtərliyi və orqanların biomüxtərliyi və ekologiyası laboratoriyası. Mən o laboratoriyada həmdə müdürüyəm və bugün sizə məlumat verəcək də bu laboratoriyanın alimləridir. Biologiya elmləri doktoru Tahir müəllim sizə yırtıcı quşlar haqqında məlumat verəcək. Biologiya elmləri üzrə təhsilat doktoru Gülbəniz Qasımova sizə zəhərli heyvanlar haqqında, onlardan necə qorumaq lazımdır məlumatlar verəcək. Həm də Gülbəniz xanım Həcər Universitetinin müəlliməsidir. Və nəhayət yırtıcı heyvanlar haqqında, məməzlər haqqında Heyvan Nazirliyi, o da biologiya üzrə təhsilat doktorluğunu almaq üzrədir, müdafiəsi hazırdır. Bu yaxınlarda müdafiə edəcək, həm də Bakı Dövlət Universitetinin müəlliməsidir. Bax, bu ekspertlərimiz sizə haqqında danışdığımız heyvanlar haqqında, bu heyvanların hücumu olanda onlardan necə qorunmaq lazımdır, məlumat verəcək. İlk növbədə çıxış edərək zəhərli heyvanlar və onlardan qorunmaq haqqında danışmaq üçün Gülməz buyur, məlumatla yürür. Mən də öz növbəmdə hər kəs salamlayıram. Sizə təbii mənim qeyd elədi. Sizin ümumiyyətlə yaşadığınız yerdə və ümumiyyətlə Azərbaycanda rast gələ biləcəyiniz zəhərli heyvanlar haqqında məlumat verəcəm və onlarla rastlaşanda necə davranmaq haqqında məlumat verəcəm. Ümumiyyətlə siz Azərbaycanda 3 cür zəhərli heyvanla rastlaşa bilərsiniz. Bunlar zəhərli ilanlardan, əqrəblərdir, bir də arılardır. Demək, əvvəlcə başlayayım ilanlardan. Azərbaycanda hal-hazırda 4 növ zəhərli ilan qeyd alınır. Bax, onlardan biri, məhz bu Abşeron yarımadasında, məhz Mərdəkan ərazisində siz ondan rastlaşa bilərsiniz. Amma siz ümumiyyətlə burada bir çox ilan növü ilə rastlaşa bilərsiniz. Bu hələ o demək deyil ki, onlar hamısı zəhərlidir, yalnız bir növ zəhərlidir. O da hamının adicə gürzə kimi, nə bilim, cürbəcə adlandırırlar. Gördüyünüz bax, o gürzə növüdür. Amma onun elmi adı Levantin gürzəsidir. Hərə ona bir ad verir, amma əslində dediyim kimi elmi adı Levantin gürzəsidir. Amma burada dediyim kimi başqa zəhərli ilan növü, zəhərsiz ilan növləri də var. Məsələn, siz onunla rastlaşanda, bir ilanla rastlaşanda onun necə müəyyən edə bilərsiniz ki, bu zəhərlidir yoxsa zəhərsizdir. Ən qısa və ən tez gözə çarpan bir neçə əlamətini deyəcəm. Zəhərli ilan, məsələn, burada da görürsünüz, gövdəsi yoğun, baş enli, ancaq başdan gövdəyə keçəndə boyu incə olur, nisbətən seçilir. Və yoğun gövdədən sonra ani belə qısa bir nazik quyruq görə bilir. Əgər bu əlamət varsa, deməli sizin gördüyünüz zəhərli ilandır. Yox, şlanq formasında baş, gövdə, boyun hamısı eyni uzunluqda, yoğunluqdadır və getdikcə, tədricən nazikləşirsə, deməli bu zəhərsiz ilandır. Əslində,
Başqa əlamətlər də var. Məsələn, gözün pişik gözü kimi vertikal olması bu zəhərli yılandadır. Ancaq onu görmək üçün siz gərək müəyyən qədər yaxınına baxasınız ona. Mən sizə onu yaxınına baxmağı tövsiyə eləmirəm. Niyə? Çünki bax burada gördüyünüz hamının dediyim kimi adi gürzə kimi bildiyi Levantin gürzəsi, bunun müxtəlif ölçüləri var. 1.20 olan var, 1.60, hətta 1.80 ölçüsündə belə fərqlərə rast gəlinir. Bunlarda belə bir xüsusiyyət var. Məsələn, bu hal-hazırda gördüyünüz vəziyyəti spiral şəklində yığılırsa, deməli o atılmağa hazırlaşır. Birinci növbədə həyat sahəni səliqə-səhmanda saxlamaq lazımdır. Bayaq dedim, bunlar gizli həyat tərzi keçirilir. Əgər həyətdə altında gizlənə biləcəyi bir şey varsa, məhz onun altında gizlənəcək və əgər həyətinizdə, məsələn, siçan-siçovul deşiyi görürsünüzsə, bu onunla yemlənir, bir müddətdən sonra onu iyisi ilə qoxlayıb həmin əraziyə gələcək. Ən yaxşısı, siçan-siçovul yuvası varsa onu ləğv eləmək. Dediyim kimi, həyətdə altı nəsə bir yığıntı varsa, çalışın onu da nəyinsə üstünə yığasınız. Yaxşı halda, ən yaxşı halda altı görünsün. Çünki əgər görünmədiyi halda ilanın orada gizlənmə ehtimalı var. Əgər səliqə-səhman olarsa, ilanın gizlənməyə bir yeri olmazsa, ilan onsuz da açıq sahədə gəlib dayanmayacaqdır. Deməli, dediyim kimi burada ola bilər. Ona görə də içəri, evə daxil olmaması üçün eləmək lazımdır. Mətbəxin nəfəsliyidir, zirzəminin nəfəsliyidir. Bura bir tor çəkmək lazımdır. Bu təkcə ilan deyil, başqa quş və digər heyvanların da daxil olmasının qarşısını alacaqdır. Və bir də bunlarda çox gözəl dırmanmaq qabiliyyəti var. Dırmaşırlar, ağaca dırmaşırlar. Yediyi də nədir? Siçan-siçovuldur və quş balasıdır. Ağacda quş balaları ilə yemlənəcək və ondan sonra dəfələrlə olur, məsələn, ağacın altında oturanda başına kimizə ilan düşür. Bu da nədir? Yemlənir və özünü artıq ağır şəkildə hiss edir. Bu da dəfələrlə olmuş hadisədir. Əgər dediyim kimi həyətiniz səliqə-səhmandadırsa, orada gəlməyəcək, ağaca da dırmanmayacaq. Və ağaca dırmanmaq məsələsi niyə deyirəm? Çox gözəl, ağaca dırmanır və evinizlə əgər ağac təması varsa, oradan evinizə də daxil olacaqdır. Ona görə mütəmadi ağacları budamaq lazımdır ki, ağacın budağı evə toxunmasın. Dediyim kimi, dırmanacaq və oradan evə daxil ola bilər. Maşını qapsın, ümumiyyətlə qəti şəkildə, heç vaxt, hətta qısa bir müddətdə belə qapsın açıq qoyub getmirsiniz. Çünki bunlar dediyim kimi gizli həyat tərzi keçirir. Qışda isti bir yer axtarır. Soyuqda da qışda dediyim kimi daha isti bir yer axtarır. Yayda isə sərinlənmək. O həddən artıq istidə də yəni bir kölgə yeri axtaracaqdır və giyməyə bir yer axtaracaq demək istədiyim odur. Ona görə maşının qapısını əgər bir hansısa istirahətə getmişsinizsə, orada da açıq saxlamayın. O gün gecə yenə bir müraciət oldu. Ardasa rayonda istirahət edib gəlib, Bakıda qapısını açıb həyətə düşəndə ilan ondan qabaq düşdü həyətdə. Çox qorxuya düşmüşdülər. Bir neçə məsləhət verdik. Ona görə dediyim kimi hara getsəniz maşınla. Bu nə edir? Sakincə maşına daxil olacaq və göz görməyəcəksiniz. O ilanı orada yerində saxlamaq üçün əgər əlinizdə bir torba varsa və yaxud da ki, üstdən bir jilet, jaket, pencəyiniz varsa, çıxardıb dərhal onun üzərinə atırsınız. Bu sizə nə verir? İlan həmin yerdə də dayanacaqdır və qaçıb nəsə bir əşyanın, divanın, nəbi müşmaniyanın arxasında gizlənməyəcək. Bu sizə imkan verir ki, fikirləşəsiniz ki və bir üsul fikirləşəsiniz ki, onu otaqdan necə xaric edə biləsiniz. Olduğu yerdə dayanacaq, bir taxta parçası və yaxud da ki, kimizə daha bir təcrübəli adamı çağıra bilərsiniz ki, onu götürsün, əl təması olmadan uzaqlaşdırsın və yaxud da ki, hansı bir mütəxəssisə də ondan da kömək istəyə bilərsiniz. Bax, bu hallar əlbəttə ki, həmişə insan nəsə ehtiyatlı davranmağa çalışır, amma ehtiyatsızlıq olanda olur da, iş olanda olur. Əgər sizi ilan sancıbsa, onda nə etmək lazımdır? Və yaxud da ki, yanınızdakı ilan sancıbsa, nə etməlisiniz? Əgər siz tamam açıq bir sahədəsiz, yanınızda heç kim yoxdur və sizi ilan sancdı. Nə edirsiniz? Ümumiyyətlə, ilan sancması bayaq dediyim kimi, ən çox ayaqdan və əldən olur. Bu da niyə olur? Ya bilmədən siz onu təsadüfən tapdalamısınız, dediyim kimi, onun ümumiyyətlə sizi sancmaq kimi bir məqsədi yox idi. Tapdalamısınız, o sizi təhlükə kimi görüb ona görə sancıb, ya da ki, hər hansı bir əşyanın, taxta lövhədir, nə bilim, dəmir lövhədir, qaldırırsınız, götürmək istəyəni onun altındadır. Bu zaman da əldən sancma olur. Bir də, məsələn, kim ki quş saxlayır, quş hinində, adətən orada da keçən dəfə gördük,
pəncərəsini açıb səhər quşunu yemləmək istəyəndə oradan çıxıb atılıb quş üçün gəlib də quşla da yemlənir bu. Düz üzündən sancmışdı. Belə hallar nadir hallarda olur, amma əsas əldən və ayaqdan sancma halları olur. Sancma dediyim kimi əldən, ayaqdan olur. Amma kənar başqa ən çox təhlükəli bu başa boyuna yaxın olan nahiyələrdir. Əgər dediyim kimi siz təklikdəsinizsə, sizi ilan sancdısa və belə adamlar olan uzaq bir adamlardan kənardasınızsa, birinci nə etməlisiniz? Dərhal insan olan yerə qaçmalısınız və çatan kimi də mənə ilan sancdı deməlisiniz. Niyə? Çünki ilan sancması, baxın bu məhsul Gürcədə, 1 saat, saat yarım, maksimum 2 saatdan sonra quşun itməsi baş verir. Əgər quşunuz itərsə, siz olduğunuz yerdə təklikdə qalmışsınız, ümumiyyətlə sizin nə baş verdiyini çətin müəyyənləşdirəcəklər. Və çatdığınız anda mütləq deyirsiniz ki, məni ilan sancdı, nə qədər ki, quşunuz itməyibdir. Amma bu fərqli məsələ, məsələn, əgər yanınızdakı ilan sancıbsa, fərqli davranırsınız. Nə edirsiniz? Onu maksimum hərəkətsiz saxlayırsınız, çox hərəkət etməyə qoymursunuz. Niyə? Hərəkət vaxtı qan dövranında sürətlənir, düzdür? Bu qanda zəhər də bədəndə daha sürətlə dövr eləyəcək, bu daha tez onun zəhərlənməsinə səbəb olacaq. Ona görə həm də onu yarım oturaq otuzdurursunuz, niyə? Ürək bulanma baş verə bilər, qusma, onun nəfəs yolunu tutmasın, baş gicəllənmə də baş verə bilər. Ona çoxlu maye verirsiniz, yarım oturaq vəziyyətdə və əgər əlində, boynunda, qolunda saat, üzük, boyunbaq varsa bunu çıxardırsınız. Niyə? Çünki ilan sancmasını əldən baş veribsə, tutaq ki, 10-15 dəqiqəyə dirsəyə qədər, yarım saata çiynə qədər, 2 saata qədər bütün bədən şişə bilir. Ən zəif sürətlə, belə deyirlər, yayıla bilirsə yayılsın. Təkcə həmin nahiyə təsir göstərməsin. Sonra ilan sancmasında bəzən sorma fikirləşirlər ki, faydalı ola bilər. Təsəvvür edin ki, bu iynə ilə, hansısa bir iynə əzələ daxilinə yerilirsiniz, siz onu sorma ilə çıxarda bilərsiniz. Ən azı bu ilanın dişi bir neçə santimetr olur və toxumanın daxilinə nüfuz edibdir. Oradan çox cüzi bir miqdar zəhər siz sora bilərsiniz, amma siz hələ dəqiq bilmirsiniz ki, sizin dişin dibində, dodağınızda kiçik bir çapıq var, bilmirsiniz. Əgər soran zaman həmin nahiyələrinizdə zədə varsa, siz özünüz də zəhərlənirsiniz və 2 nəfər birdən zəhərlənmiş olur. Ona ən yaxşı vaxt sərf eləmirsiniz. Ən yaxşısı dediyim kimi həkimə çatdırmaq. Sonra həmin nahiyəni kəsmək, dağlamaq, ümumiyyətlə kəsmək bu ikinci bir zədədir. Dağlamağın heç bir əhəmiyyəti yoxdur, insana sadəcə əziyyət verməkdən başqa. Spirtli içkidə bəzən bu qəti olmaz. Niyə? Onsuz da həmin adam, həmin vaxt bədən çox zəif olur, spirtli içki onu daha da halsız eləyir. Bunların heç birisinə vaxt ayırmırsınız, çatdırırsınız həkimə. Əvvəlcə, yəqin ki, sizə qanına zəhərin yuyulması üçün bir sistem köçürüləcək. Bir neçə günə bu, belə deyək də, ilan sancması alınan qurtulursunuz. Əsas bir müddət vaxt aparan həmin nahiyənin özünün sağalması olur. İndi sizə əqrəblərdən də danışacağım. Əsas əqrəblə ilan sancmasının fərqi nədir? Məsələn, ilan sancmasında həmin nahiyə çox ağrımır, siz sadəcə bir iynə batdı, çıxdı kimi hiss edirsiniz. Amma əqrəbdə bir başqa cürdür. Məsələn, siz burada rast gələ bilərsiniz, yenə də Abşeron yarımadası, əqrəblər, necə deyərlər, burada geniş yaylıdır. Yaz yay ayında hansı daşı qaldırsan, altında əqrəb var. Mən özüm biraz Qobustanda, biraz yaşar sahəsindən kənarda olan hallar deyirəm. Rastlaşan zaman əqrəblə nə etmək lazımdır? Ümumiyyətlə, əqrəbdə belə aqresiv deyil, amma o da ilan kimi gizli həyat tərzi keçirir. Demək ki, gecəni yemlənir, şamba işıqlanan zaman harada yer tapsa orada gizlənir. Bu hara olabilir? Həyat evidirsə, bu ən çox onun gizləndiyi yer olur ayaqqabının içi. Ona görə adətən bu səhərlər ayaqqabını geyinən zaman ən yaxşısı bir ayaqqabını silkələməkdir. Çünki ən çox əqrəbin sancmaları ayaqdan olur. Bu da elə bir haldır. Yenə qapını bağlamaq, bu da əqrəb üçün də keçərlidir. Necə deyərlər, qapı nə qədər bağlı olsa, onun içəri keçmə ehtimalı olmayacaq. Və yaxud da ki, uzun müddət əgər evdə olmamısınızsa, mütləq yatacağınızı yatmamızdan əvvəl bir baxmaq, silkələmək lazımdır. Çünki dediyim kimi, onların gizləndiyi yerlərdən biri də məsələ ora ola bilir. Əqrəb sancması ölümcül deyil. Bu demək deyil ki, ilandan zəifdir. Xeyr, onun da zəhəri güclüdür. Sadəcə onun miqdarı azdır. Ən çox təhlükəlidir kimlər üçün? Uşaqlar üçün, hamilə qadınlar üçün,
daha yaşlı adamlar üçün. Amma əgər sizdə bir allergiya varsa, özünüzü bilirsiniz ki, sizin allergiyanız var, əqrəb sancmasında da mütləq həkimə getməlisiniz. Amma yoxdursa, özünüz həmin nahiyə məlhəm qoymaqla bir müddətdən sonra keçəcək. Amma dediyim kimi, ilan sancmasından fərqli olaraq bu həmin nahiyə ağrılı olur. Yenə də ürəklanma baş verə bilər, baş gicəllənmə baş verə bilər. Bir də sizin burada rast gələ biləcəyiniz arılardır. Hansı arılarla rastlaşa bilərsiniz? Bal arısıdır, it arısı kimi tanıdığınız arıdır, bir də kağız arısıdır. Fərqli bunların davranışlarını deyim sizə və onlarla rastlaşanda nə etmək lazımdır? Bal arısı çox agresiv arıdır. Yəni, sizi durduğunuz yerdə gəlib sanca bilər. Onun tərisinə, parfümisinə qıcığı var da, necə deyirlər. Durduğunuz yerdə sizi sanca bilər. Sancanda onun qarıncının sonunda iynəsi var. O iynəni batırır və iynənin üzərində bir çıxıntı var. Ona görə sancandan sonra uçub getmək istəyəndə bütün daxili orqanları qalır sancdığı adamın üzərində. Bəlkə də belə şəkillər görürsünüz. Bukletlərdə olmalıdır belə şəkillər. Bu o demək ki, həmin arı da öləcəkdir. Amma yaxınlıqdasınızsa, tutaq ki, arı pətəklərinin yanındasınızsa, bu təhlükəlidir. Çünki onun zəhərli qoxusuna digər arılar da gələcək. Elə bir çağırışdır. Və sizin üzərinizə eyni anda 20-30 arı düşə bilər və sanca bilər sizi. Əgər bir arı və qorxulu deyilsə, amma 20-30 arının birdən sancması vardır, qorxuludur. Amma sizin ümumiyyətlə allergiyanız varsa, bir arının sancması belə qorxuludur. Bu allergik şok verə bilir. Ani insanın huşu itir. İlk yardım isə yenə ən yaxşısı həkim çağırışıdır və yaxud da ki, allergiyaya qarşı bir supressin vermək. Amma ən yaxşısı özünüzü müalicə etmək yox, mütləq həkimə çatdırmaqdır. İkinci bir arı dediyim kimi bu kağız arısıdır. Kağız arısı və it arısının əsas xüsusiyyəti necədir? Onlar agresiv deyil. Onlar, ümumiyyətlə, onların iynəsinin üzərində də bir çıxıntı yoxdur. Əgər sizi sancıq gedəcəksə, heç ölməyəcəkdir də. Amma nədir? Məsələn, oturursunuz yemək yeməyə, çay, süfrədə, görürsünüz ki, uçur, gəldi. Oturan kimi gəlirlər. Əgər siz onu qovmağa çalışsanız, o elə biləcək bir təhlükə hiss edəcək və onda sizi sancmaq istəyəcək. Əks halda o insanı sancmaq istəmir. Diqqətli olmaq, yanınızdakına, ətrafınıza, ən azından evinizə ki, hansı heyvandır, sizi uzun müddət gəlir gedir, məsələn, ən azından o arını müşahidə eləmək. Ətrafınıza diqqətli olursunuz və arzu edirəm ki, heç bir bu saydığımız zəhərli heyvanların sancmasına məruz qalmayasınız. Qalarsınızsa da Allah eləməsin, ancaq dediklərimdən nəsə bir istifadə edərsinizsə, elə bilirəm ki, mən danışdığım Yəqin ki, bu sancmalara qarşı nəsə bir faydalı bir xəbər eşitdiniz. Çünki belə səhv müalicələr çox ağır nəticələr verir. Sağ olun. Növbəti çıxışımız. Mən də hər birinizi salamlayıram. Sizə bu regionda, ümumiyyətcə Azərbaycanda yayılmış bəzi yırtıcı heyvanlar haqqında məlumat verəcəm. Ən təhlükə yaradan yırtıcı heyvanlar hansıdır? Yəni, burada şəkildə gördüyünüz ayıdır. Yəni, çoxsu bura yerləşmədi deyə. Bukletlərdə ətraflı məlumat var o heyvanlar haqqında. Bu ayıdır, çaqqaldır, canavardır, tülküdür, gəlincikdir və s. kimi yırtıcı heyvanlar. Ən çox bu Mərdəkan ərazisində, ümumiyyətcə Abşeron ərazisində yayılmış tülkü ilə çaqqaldır ki, onlar haqqında sizə istəyirəm məlumat verəm. Bu heyvanlar ümumiyyətcə qorxaq heyvanlardır və ilk də onu deyim ki, heç bir yırtıcı heyvan durduğu yerdə insana hücum etməyə əslində çalışmır və insana yem olaraq görmür. İnsanla da bir qəsdi qərəzliyi yoxdur. Ona görə də yəni, biz çalışmalıyıq ki, o heyvanlarla sülh içində yaşamağa çalışaq. Çünki onlar əzəldən burada yaşayıblar və yəni, biz də onlarla qonşuluq edirik, belə deyək. Tülkü çaqqal canavarla ayıya baxmış daha qorxaq heyvanlardır. Ümumiyyətcə, onlar həyatiyəni sahəyə də gələ bilir, yəni görürsünüzsə. Və onlar nəyə ən çox gəlir? Zibil qalıqları varsa əgər həyətdə, əgər məhəllənin yanında zibil qalıqları varsa, qida qalıqları varsa, ən çox oraya yemlənmək üçün onlar gəlirlər, qida tapmaq üçün gəlirlər. Yəni ilk şərti odur ki, zibil qalıqlarını ərazidən ləğv etmək lazımdır ki, onlar ora gəlməsin. Ən böyük də səbəb odur ki, o zibil qalıqlarına sıçanlar da gəlir, yəni gəmiricilər, müxtəlif gəmiricilər gəlir. Əgər ərazidə gəmirici yuvaları varsa, onları da ləğv eləmək lazımdır. Çünki gəmirici olan yerə o tülkü çaqqal da gəlir, onlarla yemlənmək üçün. Əgər həyatiyəni sahədə, bilmirəm, burada Mərdəkan ərazisində kimsə həyətdə toyuq cücə saxlayırmı, saxlamırmı?
Var, Saxlayan var. Məsələn, onları hinləri necə qurursunuz? Yox, mən Hə, saxlamıyorum. yəni ümumiyyətlə. Yəni əgər saxlayan var senin Setkadan üstün bağlayırlar. Yəni hə, yolun üstün bağlayırlar. O setkaları çalışmaq lazımdır. Əgər torpaqdandırsa, yəni torpağın üstündən beton və yaxud kubik döşənmirsə, ya o setkaları hardasa 1 metr yarım dərinliyə bastırmaq lazımdır ki, heç bir tülkü yaxud tutalım gəlincik oranı qazıb yuvanın içinə girməsin. Çünki onlar o quşların, məsələn gəlincik quşun qanı ilə qidalanır, tülkünün özü də quşları aparır və yaxud da kubik örmək lazımdır ora. Bu yırtıcı heyvanlar, yəni gecə boyunca, yəni əsasən alatoranlıq və gecə heyvanları olduğuna görə siz onlarla gecə saatlarında daha çox rastlaşa bilərsiniz və həyətyanı sahəyə gəlirlərsə, biz bunu yəni tülkü, canavar, ayı misalında da deyirik başqa regionlarda. Əgər həyətdə işıq güclü projektorlar qura bilsəniz, o güclü işıqlara heç bir yırtıcı heyvan onsuz da gəlməz. Onlar o güclü işıqdan qorxurlar. Ümumiyyətlə, bu yırtıcı heyvanlar təbiətə xas olmayan səslərdən, təbiətə xas olmayan işıqlardan və qoxulardan çəkinirlər. Yəni, o işıqları qursanız, tutalım, yəni o işıqları qurmaq mümkün deyilsə, bir kəndirə şüşə butulkalar və yaxud dəmir parçaları bağlamaq olar ki, külək əsdikcə onlar bir-birinə dəyir və cingiltili bir səs yaranır. Bundan da istənilən bir yırtıcı heyvan onsuz da qorxub qaçır. Siz əgər o yırtıcı heyvanla rastlaşmışsınızsa, məsələn, evinizə kimi gəlib və yaxud yəni, artıq göz-gözə rastlaşmışsınızsa, nə etmək lazımdır? Mükəmməl qışqırmaq olar. Əlinizdə nə varsa o heyvanı fırlatsanız, onsuz da o heyvan qaçacaq. Dediyim kimi, bu heyvanlar insandan ümumiyyətcə qorxur və insanı yem olaraq onlar başa düşmür ki, bu insandır, mən onu parçalamalıyam, mən ona cümmalıyım və s. Onlar nə zaman insana hücum edə bilər? Ya sizdən bir təhlükə görür, yəni görür ki, siz də özünüzü müdafiə etməyə çalışırsınız əlbəttə ki, amma qəfil hərəkətləri gördükcə o özünü müdafiəyə keçir artıq. Ya o heyvanın yanında balası olduğu zaman, əlbəttə ki, o balasını qorumağa çalışır. Ya siz təsadüfən onun yuva sahəsinə daxil olursunuzsa, onun haradasa yaxınlıqda yuvası var, əlbəttə ki, yuvasını, balasını qorumaq üçün hücum edir. Və yaxud bu heyvan çoxalma dövründədirsə və ya quduzluq xəstəliyinin daşıyıcısıdırsa, quduz heyvanlar bildiyimiz kimi, yəni düşünmədən o saat insanın üstünə cumur. Yəni onlarda o instinkt artıq, yəni özünü qoruma instinkti də belə deyim, çox patoloji olur, çox işləmir. Və siz əlbəttə ki, yəni ki, bu heyvana rast gəldinizsə, onunla qaçmaq qəti olmaz. Çünki adi, məsələn, itdən də belə qaçmaq olmaz. Çünki it insanın qanında qalxan adrenalini hiss edir və insanın dalınca düşməyə başlayır. Tülkü çaqqal əlbəttə ki, o insanın dalınca düşməyəcək, amma məsələn, canavar düşür. O da itdən də gözəl, o adrenalin qalxmağını çox gözəl hiss edir. Və çalışmaq lazımdır ki, bu heyvanların ümumiyyətcə gözünün içinə çalışasınız, baxmayasınız, əsasən də canavar temasında. Çünki canavarlar bunu bir çağırış kimi qəbul edir və insana ilk canavar hücum etməyə başlayır. Əgər siz onun gözünün içinə baxırsınızsa, rəqib kimi görməyə başlayır artıq o insana. Nə etmək olar yenə də? Məsələn, meşələrini sahədəsiz, mən tək Mərdəkan ərazisi üçün demirəm. Ümumiyyətcə, harası gedirsiniz, istirahətə gedirsiniz, tutalım, başqa bir rayonlara, meşəlik bir əraziyə və çalışmaq lazımdır ilk öncə bilmədiyiniz əraziyə, meşənin dərinliklərinə girmək tövsiyə olunmur. Bu heyvanlar günorta saatlarında, yüksək otoqlarda, ağacın altında, haradasa gizlinç bir yerdə izləməyi və dinləməyi çox sevirlər. Və siz anidən o heyvanla qarşılaşa bilərsiniz. Qarşılaşdınızsa nə edirsiniz? Məsələn, canavarla qarşılaşdınız. Əgər o heyvan uzaqdadırsa, sizi görmürsə və elə ayının özü də, çalışmaq lazım sadəcə o heyvanı göz hizasında saxlayırsınız, arxa-arxaya o ərazini tərk edirsiniz. Yəni, kürəyinizi o heyvana çevirmirsiniz ki, onlar birdən heyvan görür insanı və dalınca getməyə başlaya bilər. Ekiblərdə də nə etmək lazımdır ümumiyyətcə bu situasiyalarda? Əgər sizi yırtıcı heyvan dişləyibsə və yaxud cırmaqlayıbsa və yaxud o heyvanın ağzının suyu sirlikli qişalara dəyirsə, yəni gözlə, ağız boşluğuna dəyirsə, o heyvan demək ki, quduzluq xəstəliyi keçirməyi, yəni heyvan bilirsinizsə ki, bu quduzdur. Demək ki, o quduzluq xəstəliyi keçirə bilər %100. Bu zamanlar nə etmək lazımdır?
tutalım, əlinizdən dişli və yaxud cırmaqlayıbsa, o nahiyəni 10-15 dəqiqə ərzində bol su ilə və sabunla yumaq lazımdır, dezinfeksiya etmək lazımdır spirtlə və dərhal yaxınlaşırsınız tibb məntəqəsinə, istənilən poliklinikaya və xəstəxanaya. Orada bildirirsiniz ki, sizi hansısa bir yırtıcı heyvan dişləyib. Yəni, bu it pişik cırmaqlamalarında belə keçərlidir. İndi onun haqqında da danışacağım. Bu nahiyə tutalım sizin müalicə etmirsiniz. Bir müddətdən sonra başlayır qaşınmağa, daha sonra insanın temperaturu qalxır 37 yarıma kimi, 38-ə kimi və bir neçə gündən sonra insanda halüsinasiyalar baş verə bilər, insanda aqressivlik yaranır və hətta insanda o su səsi belə, yəni bəlkə eşitmişsiniz, quduz insan sudan qorxur. Nəyə görə qorxur? O qıcıqlığı yaradır o su səsi ona. Hətta o suyun səsi boğazında, yəni o qədər qıcıqlığı yaradır ki, boğazda spazm da əmələ gəlir. O insan su belə içə bilmir, suyun səsinə belə qıcıq olur. Və artıq bu simptomlar özünü biruzə göstərdirsə, təəssüf ki, insan ölümə gedir. Bunun heç bir xilas yolu yoxdur. Və bu xəstəliyin sonu odur ki, virusun sonu odur ki, beyin iflici keçirir artıq insan və ölür əlbəttə ki. Bundan qorunmaq üçün əlbəttə ki, peyvənd vurdurmaq lazımdır. Yəni, dərhal orada gözləmək lazımdır ki, bir gün, 2 gün gözləyim, sonra həkimə yaxınlaşım. Bu qəti qadağandır. Çünki bu virusun, ümumiyyətcə, quduzluq virusunun inkubasiya dövrü qısa da ola bilər, uzun da ola bilər. Bu nədən asılıdır? İnsanın yaşından asılı ola bilər, fiziki sağlamlığından asılı ola bilər, dişlək nahiyəsindən asılı ola bilər. Məsələn, baş boyun hissəsindən dişləyirsə, o virusun yayılması daha sürətlidir. Yəni, beyninə çatması o virusun daha sürətli keçir, nəinki, məsələn, ayaqdan dişlənməsi. Amma bir də nədən asılı ola bilər? Dişlək sayından asılı ola bilər. Əgər bir neçə yerdə dişlək olubsa, bir neçə heyvan tərəfindən eyni vaxtda dişlək olunubsa, əlbəttə ki, bu virusun yayılma sürəti daha da artır. Və ona görə də tövsiyə olunur ki, dərhal həkimə yönələsiniz. Sizin ev heyvanını, məsələn, ev heyvanını saxlayırsınızsa, it pişik, onlar da quduzluq xəstəliyinə tutula bilər. Nə zaman tutula bilər? Əgər, məsələn, tükü, çaqqal buralarda çoxdur, əgər o heyvan ondan boğuşubsa, məsələn, quduz heyvan tərəfindən dişlənilibsə, o da quduzluq xəstəliyi tutula bilər. Ona görə də tövsiyə olunur ki, ümumiyyətcə ev heyvanlarını ildə bir dəfə, indi onu baytar həkimlər daha yaxşı deyər, ildə bir dəfə istənilən ev heyvanını, olsun malqara, hamısını peyvəndləmək lazımdır quduzluğa qarşı. Siz həm öz heyvanınızı qorunmuş olursunuz, həm də avtomatik olaraq özünüzü də qorunmuş olursunuz. Nəyə görə? Bu heyvan tutalım quduzluq xəstəliyinə tutulub, amma ilk günlər o simptomlar özünü biruzə verməyə bilər və siz bundan xəbərdar olmaya bilərsiniz. Və o ilk bir neçə gün ərzində o heyvan sizi də dişləyə bilər. Əgər dişlənməyibsə, yəni ki, bəxtiniz gətirdir, belə deyim. Çünki siz necə bilərsiniz ki, sizin itiniz və yaxud pişiyiniz quduzluq xəstəliyinə tutulub. Ümumiyyətcə, quduzluq xəstəliyinə tutulmuş heyvanlar görürsünüz ki, aşırı dərəcədə arıq, ağzından məsələn, daha çox köpüklü ağız suyu axır. Bilə bilərsiniz ki, bu heyvan artıq quduzdur. Məsələn, həyətyanı sahənizdə bir it saxlayırsınız. Görürsünüz ki, daima ortalıqda gəzən it artıq bir neçə gündə ortalığa çıxmır, hardasa gizlənir. Daha sonra bir neçə gün sonra ortaya çıxır, sizdən əl çəkmir, həmişə sizi yalamağa çalışır və ağzın suyu artıq dərəcədə, köpüklü dərəcədə belə ifraz olunursa, yəni həmişə olmadığı qədər. Bilin ki, artıq o itdə bir problem var və o iti nəzarətdə tutmaq lazımdır. O it, məsələn, 5-7 gün ərzində ölürsə, bilin ki, o quduzluq xəstəliyindən ölmüş olur. Ona görə də ev heyvanlarını da nəzarətdə daima saxlamaq lazımdır. Mən dediklərim bu qədər. Faydalı olar. Mənə görə kifayət qədər məlumat verməyə çatdırdı, dedi və sizin üçün də yəqin ki, faydası olacaq. Başqa sualınız olanlar mı bu heyvanlar haqqındakı yerdə danışdın? Yoxdur. Məsələn, bir söz eşitdiniz, yoxsa çox var dediniz, bunu bilirdik də. Mən düşünürəm ki, eşitdinizsə bir faydası olacaq. Leylan söz dedi, ən yırtıcı ilə belə sürü şəraitində yaşamağı öyrənməliyik. Çünki onlar da qorunmalıdır, həm də özümüzü qorunmalıdır, onu bilməliyik. Həm özümüzü qorunmalıyıq, həm onları. Çünki onlara da heç birisi təsadüfən yaradılmır. Biri yox olsa, dərhal bir bəla çıxacaq ortalığa, təzədən onu bərpa etməməli olacaq. Ona görə həm özümüzü qorunmalıyıq, həm də bu dediyimiz vəhşi heyvanlar. İndi növbəti yırtıcı quşlar vardır olacaq, daim buyur, məlumat indi.
anda belə bir sual yaranır ki, quşlar insana hücum edə bilərmi və yaxud bunun təsərrüfatına ziyan ola bilərmi? Bəli, Azərbaycanda 407 növ quş növü var. Bunların içərisində əksəriyyəti həm insana zərər vura bilər, həm də onun təsərrüfatına. Bunlar hansı quşlardır? Əsasən yırtıcı quşlar. Yırtıcı quşlar bilirik də, iki yerə ayrılır. Gecə yırtıcıları qaybuşlardır. Bunlar xeyirli quşdur. Sıçan soğudur, yarasanı yeyib, deməli xeyirli. Amma bir də var gündüz yırtıcıları. Əlbəttə, şəhər əhalisi onları görmür. Ola bilər, şahindir, maymundur, görürsən göyərçini tutur deyir. Ancaq xəstə, zəifir. Amma şəhər adamları üçün belə mənzərə çox nadir hallardır. Şəhər əhalisi üçün quşlardan qorunmağın və təsərrüfatın qorunmağının bilməyin əhəmiyyətidir. Əlbəttə, biz yay aylarında, düzdür, Mərdəkan, Abşeronda Mərdəkan özü istirahət yeridir. Amma yay aylarında bilirik də insanlar, ailələr həmişə sanatoriya, istirahət mərkəzlərinə, təbiət qoyununa gedir, bulaq başına gedir. Bu zaman həmin yırtıcı quşların hücumuna məruz qala bilər. İndi burada sual çıxır. Niyə hücum edir insana? Necə qorunmalı? Bu suallara birlikdə cavab axtaraq. Bilirsiniz, insan təbiətin qoynunda olanda uşaqdır, böyükdür, qaçır kəpənək ardınca, çiçək toplayır və yaxud meşəyə daxil olur, otluğa. Bilmədən orada həmin yırtıcı quşların yuvaları ola bilər. Bu yırtıcı quşlarda mart ayından başlamış təbiətdə düz avqustun axırınaca 3 ay küt yatırlar, 3 ay balaları yuvada bəsləyirlər. Yəni, sərçə elə tərcə 14-15 günə balası yumurtadan çıxır. Amma bunlar uzun müddət deməli yuvada olurlar. Bu müddət hansı yırtır? Burada bir dənəsi vermişik şəkilin, Bərbud, İmperator kartalıdır. Bu Qarabağ xanının da bayrağında, Amerikanda, Rusiyanda bayraq var. Məğrur, cəsur, quş kimi simvolize olunur. Yırtıcı quşlar hansı? Bərbud, İmperator kartalı, adlarını deyirəm. Çünki bəzi yerlərdə də yerli hali, biri quzğun deyir, biri şahin deyir, biri nə bilim, hər bir deyir. Bax, İmperator kartalının hücumuna, Bərbudun, sonra qırğılardır, diqqətinizə görə sağ olun. Sağ olun, var mı? Mənə gəlir kifayət edək bu barədə məlumatınız oldu. Bununla da görüşümüz sondur və sizin hər birinizə bir daha təşəkkür edirəm ki, təqdim oldunuz, sizə müvaxtsız və sizə təşəkkür edirəm. Çox xoşdur. Bu bizim vəzifəmizdir. Sizi maarifləndirmək, bu həm tərbiyyətlə bağlı, həm də sizin özünüzün təhlükəsi olan heyvanlardan qorunmaqla bağlı belə məlumatları əldə edilməyiniz faydalıdır. Təşəkkür edirəm. Çox sağ olun.